Mən uşaq vaxtından rəsmi çox sevirdim və çox həddindən artıq rəsmə vaxt ayırırdım. Yəni dərslərdə belə məktəbdə dərs keçirilirdi və mən bütün dəftərlərin arxası, kitabların arxası məndə rəsmlər olur. Valideynlərim icazə verməsə də mən 9-cu sinifdən İncəsənət məktəbində oxumuşam. Tatu bir dünyadır, bir başqa aləmdir. Tatunu etdikcə insanın gərək fantaziyası güclü olsun. Yaş az olanda mən çalışıram ki, tatu eləməyim. İnsanlara da tövsiyəm budur ki, cavanlara ən çox ki, müəyyən yaşa gəldikcə tatu elətdirsinlər. Çünki yaş az olanda, məsələn 18, 19, 20 yaş insanın miravazrenya var da, o tam yolunu da seçməyib ki, mən hansı professiyanın yəni olacağım, harada işləyəcəm. Ona görə müəyyən yaşa çatdıqda tatu eləmək daha məsləhətlidir. Əvvəllər insanlar tatu, döymə adı gələndə düşünürdülər ki, bunun döyməsi varsa, bu demək bu məhbəs həyatı yaşayıb və sırf onunla insanı qəbul edirdilər. Ancaq indi o qədər gözəldir ki, məndə də tatu var, görürsünüz. Yəni, tatuya heç kəs pis baxmır. Döymə artıq əvvəllər kişilər çox müraciət edirdisə, kişilər döymə edirdisə, indi artıq xanımlar daha üstündür, xanımlar daha çoxdur. Məsələn, siz şəhərdə də görürsünüz ki, artıq hər kəsin özünə məxsus bir döyməsi var. Bu işdə işləmək asan deyil. Rəssamlıq qanunda yoxdur və yaxud mən rəssamlığı bacarmıram. Onu biz yarada bilirik, insanda oyada bilirik və yaxud indi elə bir şeylər var ki, çox asandır. Məsələn, çoxsa kserokopiya yolundan eləyir. Yəni, mən cavanları istəyirəm ki, yəni qorxmasından çəkilməsinlər. Əgər bu işdən məşğul olmaq istəyirlərsə və yaxud dediyim ki, mənim valideynlərim əleyhinə idilər mənim rəssamlıqda oxumağıma görə hər zaman söz-söhbət olurdu. Ancaq yenə mən uşaq vaxtı necə sevirdimsə, necə bunun üstündə durdumsa, mən rəssam oldum yenə də. Bu tatlı sahəsi bir dəyadır. Örgəndikcə örgənirsən və yeni məhsullar gəlir, yeni işlər gəlir, yeni işləmlər gəlir, onların hamısını. Məsələn, tatunu eləyə bilirəm, ancaq bunda 3D effekti yaratmaq lazımdır və bunu da, yəni, axı, eləyə onu öyrənmirsə, onu da kimdənsə öyrənmək lazımdır. Və mən özüm də, bu dəqiqə tələbələrim də var, yəni, özüm gedib öyrənirəm, məsələn, tələbələrimə də başa salıram onu. Yeni işləmlər çoxdur, inanın, fantastik işləmlər gəlir, yəni, onların hamısını bilmək üçün mən hər zaman yenidə oxuyacağam. İndi dəvlədə tatunu burdan belə çəkdirirlər, sonra da fikirlərini dəyişdirirlər ki, mən bu tatunu istəmirəm. Mən belə deyərdim də, kiçik tatuları niyə tövsiyə edirəm? Çünki onu çəkmək də asandır, silmək də asandır. Ancaq böyük həcmdə tatuları silmək çox çətindir. Çünki onu qulluq eləmək belə çətindir. Yəni, tatunu silmək mümkündür. Tatunu elətdirməkdən qorxmasınlar, tatunu etdiyimiz kimi də silə bilirik. Hətta köhnə tatuları belə silə bilərəm. Müvəqqəti tatu deyəndə mən öz sirrimi açım və mən gizlətmirəm, hər kəsə də öz sirrimi açıram ki, müvəqqəti tatu budur. Biokraskalar var, biokraskaları biz permanent makyaj işlədirik. O bir müddətdən sonra bio nə deməkdir, yəni özü sorulur, gedir dərdir. Belə də tatunu yanıb patolog, bir dənə minimalizm, ürək deyim, ay deyim, onu çəkirsən, o dəridən özü sovrulub gedir. Müvəqqəti tatu budur. Ən əsası insan sağlam yaşamalıdır, gözəl olmalıdır və tatu, kiçik bir tatu sizə gözəllik bəxş etməlidir və məncə düşünün onu, gözəl bir şey etdirin.